Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bağlıqeyvən bu ərazilərdə qaz olmayacaq Quba rayonu 2-ci Nigədi kəndi istiqamətində istismarda olan orta təzyiqli daşıyıcı qaz kəmərinin yeraltı hissəsində Ağdaş və Göygöl rayonları ərazisində aşkar edilmiş qaz sızmalarının ləğvi. Həmçinin Qusav şəhəri, Əs Vurğun küçəsi istiqamətində yeni çəkilmiş polietilen qaz xəttinin daşıyıcı kəmərə qoşulması ilə əlaqədar 12 Mart 2024-cü il tarixdə saat 10:00-dan qaz təchizatının dayandırılması planlaşdırılır. Bu barədə Sfera, Azla Azəri Qaz İstehsalat Birliyindən bildirilib. Bildirilib ki, təmir bərpa işləri aparılan müddətdə Quba 18 kənd, Qusar rayon mərkəzinin bir hissəsi, Göygöl bir hissəsi və Ağdaş bir hissəsi rayonlarının bir hissəsinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq.